Kamran Ali veri planda görür. Startette az şans kazanan futbolçular sırasında həmçin Rəhman Hacıyevi dəqiqələrdən ilk dəfədir ki, Höcəti bu mövqeydə izləyə bilirik. Bu arada Kəpəzin hücumu Kantare qapıya baxır, zərbəsini indirir. Top qapının üstündən keçir. Hər halda ilk zərbə kimi bu statistikaya düşəcək. Kantare'dan uzun ötürmə Martin Junior istiqamətində dəqiq alınır. Junior topa çata biləcək. Bilir. Çata bilir, geriyə oynayır. Fərid Nəbiyev. Zərbə meclisi daxil oldu. Zərbəsi yaxın küncə doğru. Rikaşet və küncdən zərbə olacaq. Sağ cinah ötürməsi Abdullar Zayev. Dəqiqə alındı bu ötürmə. Abdullar Zayev sürət yığır. Cərimə meydanına yaxınlaşır. Ötürməsini verir və Şuaybu. Yaxşı mövqeydə idi amma topa toxuna bilmədi. Nicat Süleymanov öz hərəkətləri ilə ötürmə Brkiçdən hava mübarizəsi. Bogomolski bu dəfə qalib çıxdı. İsmail Zülfüqarlı, Rəhman Acıyev uzaqdan zərbə qapıya doğru. Sol cinaha Lebon istiqaməti ötürmə. Lebon. Önündə Abdullar Zayev var. Lebon cərimə meydançasındadır. Lebonun zərbəsi və Orxan Sadıqlı. Problem yaşayır amma indi uzun ötürmə dəqiqə alındı. Fərid Nəbiyev cərimə meydançasındadır. Fərid Nəbiyev ötürməsi alınmır. Keçmir. Qaydan top Nicat Süleymanovda. Kəpəzin hücumu davam edəcək. Nicat Süleymanov. Cərimə meydançası hava ötürməsi. Başla zərbə. Veyvan Birkiç. Mədi Xvalko bir qədər əvvəlki hücumun təkrarını gəlin izləyək. Sağ cinahatdan. Nicat Süleymanov əla ötürməsi və Şuaybo da balaca boyuna baxmayaraq çox yaxşı zərbə indirdi başla. Əks hərəkətdə tutmuş oldu həmçinin Brkiç. Neçə də gün zərbələrindən fərqlənməyi bacarır. Dəfələrlə mövsüm ərzində bunu nümayiş etdirib. Rəhmanın ötürməsi qapı önünə. Stankovicin zərbəsi və top tirə deyərək qapıdan keçmir. Yox keçir, mərkəzə göstərir hakim. 1-0. Neftçi hesabı açır. Rəhman Acıyevin ötürməsi Stankovic hər kəsdən yuxarı tullanır. Zərbəsini endirir. Stop kadra ehtiyacımız var. Mənə elə gəlir. Bir mənalı nəsə söyləmək çox çətindir. İlk təkrardan artıq bunu nəsə söyləmək çətindir. Goal line texnologiyası Azərbaycan Premier Ligasının. Rauf Çaparov və Pərvin Talıbov iş başındadırlar. Bu kameradan da izləmək maraqlı olar. Bax, burada stop kadr olsaydı, daha yaxşı şəkildə görə bilərdik. Açığı, topun tam olaraq xətti keçdiyini, xəttin üzərinə düşmüşdü və qərar verdi, qol yoxdur. Qol yoxdur, Kamran Əliyev. Ataca birdən irəli, Bogomolski istiqamət ötürmə, Bogomolski zərbəsi yaxın küncə, top yandan toru sirkələyir. Çox yaxşı fürsəti əldən verdi. Baxırıq, izləyirik ki, Ata Cabirin ötürməsi mükəmməl alınmışdı. Həm ötürmənin istiqaməti, həm ötürmənin qüvvəti hər şey doğru ölçüb icra etmişdi Cabir, amma Fərid Nəbiyevin ötürməsi. Başla zərbə və qol! Kəpəz hesabı açır Abdullah Şaybu. Cərimə meydançasında yer alan futbolçular arasında bəlkə də ən balaca boy oyunçu Başla fərqləndi bu epizodda. Fərid Nəbiyev çox sadə açığı yerinə yetirən bir ev tapşırığı idi və necə oldu burada diqqətdən, nəzərdən qaçırdılar Şuaybunu Neftçi futbolçuları. Və bu da elə oyunda baş verən son hadisə oldu. İlk hissə itibarilə komandaları fasiləyə yolladı. Hakim Kamran Əliyev, biz isə qolun təkrarını izləyirik. Dedikdən sağ cinaha ötürməm. Yusuf Nəbiyev qarşıladı. Ömər Bulov. Ata Cabir qapı qarşısına ötürmə cəhdi. Rəhman Acıyev sinəsində topu qəbul etdi. Ötürdü komanda yolaşına. Reynər Rəhman. Bogomolski uzaqdan zərbə qapıya doğru. Çox təhlükəli alındı Ömər. Fərid Yusifli mərkəzdə topladı. Fərid sola ötürmə. Mert Çelik. Mertdən qapı qarşısına hava ötürməsi. Başla zərbə Bogomolskidən. Orxan Sadıqlı. Gəncə. Dərinin təmsilçiləri. Bir səslənir. Qapıya doğru zərbə yerlə Brkiç. Ötürmə qapı önünə Mayimi Mahmudovdan zərbə qol! 1-1 Ata Cabir fərqlənir. Standart vəziyyət bu dəfə Neftçinin köməyinə gəlir. Emin Mahmudov meydana daxil olar olmaz. Dərhal məsuldar. Məhz bu heyət Neftçinin qələbə qolunu vurmağa çalışacaq hər halda.
Bunun için meydana çıkıblar. İzleyirik ideal ötürmeyimi Mahmudov'dan ve herkesten yayındı. Burada Ataca bir Kvalko, Saldanya topu ondan aldı. Saldanya sürətli qır. Saldanya herkesten sürətlidir burada. Saldanya artık Cemil Mirza yaxınlaşdı. Mateus Saldanya iti bucaq altına zərbə. Dəyik deyil. Emi Mahmudov istiqamətə ötürmə. Saldanya gözəl şəkildə burada topu ram edir. Sol cinahı ötürür Kilan Lebon. Lebon, Merçelik hücuma dəstək verir. Lebon cərimə meydançasında Lebon ötürməsi qapı önündə. Başla zərbə və gol! Ömər Bulunov! Neftçini hesabda önünə çıxarır. Gözəl kombinasiyanın sonunda. Bulunova sadəcə boş qapıdan yayınmamaq qalırdı. Ki o bəzən bunu da bacarır. Ama bu epizodda əl oynadı. Hər şeyi doğru etdi. Düzgün mövqe seçdi Ömər Bulunov. Bu epizoddakı hərəkətlərini görə əlbəttə ki onu tərifləmək lazımdır. Alqış düşür. Neftçi futbolçularına yaxşı bir kombinasiyaydı. Hər şey vaxtı-vaxtında lazımı keyfiyyətdə edildi bu hücumun gedişatında və öz istəyinə çatdı Neftçi 2-1. Qəbəzi niyyətində və Neftçi ilə oyunda fərqlənib, komandası bir xal qazandırıb. Bugün isə alınmır, hələ ki Neftçi isə 3-cü topu vura bilər. Kilan Lebon, Lebon, Lebon zərbə mövqəyə axtar zərbəsindir. Rikoşet və 3-1. Kilan Lebon da adını tabloya yazdırır və bu oyunda qalibin adına aydınlıq gətirir. Bu dəfə də Lebon Fərdi ustalığını nümayiş etdirdi və çətin epizodda iki futbolçudan yayınaraq zərbə indirməyə imkan tapdı. Bu epizodda güclü olan məhz Lebon idi. İzləyirik. Valkodan da yayınır zərbəsi. Elçin Əlcanov dəyən top artıq bu zərbəyə, bu topa reaksiya göstərə bilməzdi Orxan Sadıqlı. 3-1. Neftçi inamlı şəkildə Kəpəzi məğlub edir. Və bu da finaldir. Oyun yekunlaşır. İlk hissəni məğlub bitirən Neftçi ikinci hissədə 3 top vuraraq Kəpəz üzərində 35-ci turda qələbə qazanır. 5 oyunluq qələbəsiz seriyə son qoydu. Uğursuz seriyə son qoydu Neftçi. Və son turda Sabahla qarşılaşacaq. Mövsümdə cəmi 2 oyunu qalıb Neftçinin Sabaha qarşı Çempionatda Premier Ligada və Qəbələyə qarşı Kubokun finalında.